Səməd Vurğun adına Akademik Rus Dram Teatrının aktyoru İbrahim Çingiz xəstəxanaya yerləşdirilib. Bu haqda sənətçi Instagram səhifəsində məlumat verib. İbrahim Əsən Əlinin videosunu çəkərək bədənimdə zədəli olmayan yer tapsam sevinərəm. Sevirəm səni Azərbaycan kinosu şərhi ilə izləyiciləri ilə bölüşüb. Aktyor məsələ ilə bağlı olaya bildirib ki, çəkiliş meydançasında o körpücük sümüyünü zədələyib və barmağını sındırıb. Qeyd edək ki, İbrahim Çingiz bir sıra məşhurların rol aldığı Bakı Media Mərkəzinin layihəsi olan 44 adlı ekran əsərinə çəkilib. Bu film 44 günlük Vətən müharibəsindən bəhs edir. Əməkdar artist Yusif Mustafayev mərhum həmkarı Baloğan Əşrəfovdan danışıb. Müğənni Elcanlı verilişində dostunun repertuarından mahnı oxuması haqda istəyə belə reaksiya verib. Allah Baloğlan qardaşıma rəhmət eləsin, yeri cənnət olsun. O vəfat edəndən sonra tək qalmışam, bunu özüm bilirəm. Qeyd edək ki, Baloğlan Əşrəfov 2021-ci ildə koronavirusdan vəfat edib.